Ben karışmasam az kalıp ki düşman olasız. Bir tane kıza göre. Elə bilmə ki, mən bu pula görə belə sevinirəm. Bu həkim ara getdi. Telefonuna da zəng çatmır. Bəsdir Ofeliya, bəsdir məndən gizlətdin. Nəyi gizlətdim axı, nə danışırsan? Uşağımızı göçüstürdüyümü bilirəm. Narahat olma büyü. Hər şey hamımızın rəyincə olacaq. Ata Ocağı bu akşam Xəzər Xəbərdən dərhal sonra.